Prodüser aparıcı Tarix Əliyev Şamaxıda Sakit Göl Otelindən şikayet edib. Tolik bu haqda Ümid ilə gəl verilişində danışıb. O bildirib ki, dostları və ailə üzvləri ilə birlikdə otelə getmək istəyib, amma ailəli olmadığı üçün icazə verməyiblər. Ailəli deyiləm, amma siqaret çəkmirəm, içki içmirəm. Gedib həftə sonu oteldə dincəlmək istəyirəm. Zəng etdim ki, ailəli dostlarım var, gəlib sakit gün keçirdək və gölün kənarında gəzək. Dedilər, mümkün deyil. Dedim ki, bacımı, bibimi götürüm gəlim. İcazə vermədilər. Xalq artisti Gülyanaq Məmmədovanın Instagram hesabında yeni paylaşımı böyük marağa səbəb olub. Sənətkar Azərbaycan televiziyasının keçmiş aparıcısı Ceyran Rəhimov ilə fotosunu paylaşıb. Aparıcını uzun zamandan sonra görən izləyicilər onun xeyli çəki aldığını qeyd ediblər. Xatırladaq ki, Ceyran Rəhimova 1995-ci ildən 23 yaşından efirdə olub. Tamaşaçılar onu daha çox Sən Bir Nəğmə proqramının aparıcısı kimi tanıyır.